Cənubi Koreyanın CTBC televiziya kanalının popüler verilişlerinden olan qeyri-adi sammitin növbəti buraxışı Azərbaycana həsr olunub. Bu ölkənin efir məkanında ən reytingli verilişlerden olan qeyri-adi sammit programında bir saat boyunca foto ve video görüntüler vasitəsilə Azərbaycan haqqında ətraflı məlumat verilib. Koreya Respublikasında təhsil alan Azərbaycanlı tələbə Nihat Xəlilzadə Odlar Yurdu Azərbaycan adı altında yayımlanan verilişdə Azərbaycanı təmsil edərək müsiflər heyətinin ölkəmizin tarixi, coğrafiyası, mədəniyyəti, milli mətbəximiz və digər mövzularda suallar cevaplandırıp bildirip ki qədim insan məskənlərindən olan Azərbaycan zəngin tarixə sahibdir. Tarixi İpək yolu üzərində Qafqaz dağlarının əhatəsində yerləşən Azərbaycan bir çox tarixə, abidə və maraqlı məkanlarla zəngindir. Bunlar arasında Yanardağ, Qobustan dövlət tarixi bədii qoruğu, Atəşgah məbədi var. Verilişdə Azərbaycanın müasir inkişafından söz açılıb, qeyd olunub ki, qərb ilə şərqi birləşdirən körpü rolunu oynayan Azərbaycan öz inkişafı ilə diqqəti cəlb edir. Verilişdə həmçinin Azərbaycan və Koreya dilinin Altay dil qrupuna aid olması, dini baxımdan Azərbaycan cəmiyyətinin tolerant və digər məlumatlar geniş ayda oraya çatdırılıb. Bundan başqa ölkəmizdə son illər iqtisadiyyatın şaxələndirilməsi istiqamətində həyata keçirilən islahatlar milli mətbəximiz, yeməklərimizin hazırlanmasından həmçinin milli rəqsimiz və Azərbaycan idmanının inkişafı və bu sahədəki uğurlara da toxunulub. Qeyd olunub ki, Azərbaycan xalqı vətənpərvər, döyüşkən ruhlu bir xalq olub. Məlumat üçün bildirək ki, jüri üzvləri Koreyada təhsil alan əcnəbi tələbələrdən və Koreyanın tanınmış incəsənət xadimlərindən ibarət olub. Qeyd etmək lazımdır ki, veriliş boyunca ölkənin əsas internet portalları Azərbaycan sözü ən çox axtarış verilən söz olub. Bundan başqa proqram canlı reyting cədvəlinə görə ilk sırada olub. Koreyan internet səhifəsində və sosial şəbəkələrdə verilişin maraq kəsb edən epizodları barədə məlumatlar yayımlanıb, şərhlər yazılıb. Aygün Həsənova, Şahin Cəfərov, Ümmət Məmmədov, Azərtac, Koreya.